Bir, ali təhsil müəssisələrinin adambaşı maliyyələşməsi sisteminə yenidən baxılması, çünki bugün vəziyyət ondan ibarətdir ki, universitetlər fəaliyyətlərini təhsil haqqı əsasında qurur. Bu da belə olduğu halda universitetlərin daha çox tələbə sayını artırmaq barədə düşünməsinə aparıb çıxarır. Məktəblərin təmiri məsələsi son illər Cənab Prezidentin, eləcə də Mehriban xanımın bilavasitə diqqət və qayğısı ilə ölkəmizdə bir çox yeni məktəblər inşa olunub, təmir olunub. Ancaq bugün 800 məktəb təmirsiz vəziyyətdədir və əlbəttə ən qısa müddətə bunların təmir edilməsi mümkün deyil. Amma mən düşünürəm ki, biz bu prosesin 10 ilə deyil, daha qısa müddətə yekunlaşdırmasına nail ola bilərik. Üçüncü, bəzi bölgələrdə, xüsusilə Bakıda çox ciddi məktəb sıxlığı var. Bu da təhsilin keyfiyyətinə çox ciddi təsir göstərir. Və bu məsələnin həlli istiqamətində də tədbirlərin sürətləndirilməsinə ehtiyac var. Ali təhsil müəssisələrində, elmi müəssisələrdə, o cümlədən akademiya sistemində çalışan insanların maaşının artırılmasının nəzərdən keçirilməsinə ehtiyac var. Eyni zamanda qeyd etmək lazımdır ki, ali təhsil müəssisələrinin maddi-texniki bazasının gücləndirilməsi istiqamətində də addımların atılmasına, yeni laboratoriyaların yaradılmasına ehtiyac var. Eyni zamanda universitetlərin tədqiqatlı yönümlü fəaliyyətinin dəstəklənməsi üçün də əlavə maliyyə vəsaitinə ehtiyac var.